Yay istirahət mövsümünün başlanması ilə əlaqədar bir sıra kütləvi informasiya vasitələrinin nümayəndələri üçün Şahdağ Turizm Mərkəzinə 2 günlük mediatur təşkil edildi. Mediaturun məqsədi Şahdağ Turizm Mərkəzinin yay turizminin inkişafı istiqamətində həyata keçirdiyi işlər, turistlərə göstəriləcək xidmətlər, eləcə də təqdim olunacaq turizm məhsulları və əyləncələr haqqında ictimaiyyəti məlumatlandırmaqdır. Mediatur çərçivəsində jurnalistlər üçün turizm mərkəzinin fəaliyyəti və potensialı ilə bağlı təqdimat keçirildi. Təqdimatda çıxış edən Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadə bildirdi ki, cari ilin yanvar-may ayları ərzində ölkəyə 965.555 nəfər əcnəbi turist gəlib. Bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 35% artım deməkdir. Şahdağ Turizm Mərkəzinin sədri Rüstəm Nəcəfov ilin sonuna kimi mərhələli şəkildə bir sıra layihələrin həyata keçiriləcəyini dedi. O, yaxın ayları ziyarətçilər üçün iki xəttdən ibarət, uzunluğu 1250 metr olan yeni zipline xəttinin, cross motosikl turlarının, müxtəlif yaş kateqoriyalarında olan uşaqlar üçün avtodrom və digər əyləncələrin istifadəyə veriləcəyini bildirdi. Yay mövsümünə start verilməsi ilə əlaqədar Şahdağ Turizm Mərkəzində əvvəlcədən hazırlıq işləri görülüb. Turizm Mərkəzinin sədri Rüstəm Nəcəfovun sözlərinə görə, istər yerli, istərsə də xarici turistlərin mənalı və yadda qalan istirahəti üçün mərkəzdə müxtəlif yay əyləncələri təşkil edilib. 33 növ əyləncə növü artıq müştərilər üçün açılıb və 4 əyləncə növü üzərində hal-hazırda tikinti quraşdırma işləri aparılır. Bildirmək istəyərdim ki, bunlardan ən maraqlısı olan Azərbaycanda ən uzun zipline xəttidir ki, 1250 metr təşkil edəcək. Bundan əlavə olaraq bildirmək istəyərdim ki, 2023-cü il ərzində Şahdağın ərazisində olan otellərdə 75 nəfərdən çox qonaqlanmışdır. Bundan əlavə gündəlik turistlərin sayı isə 161 min nəfərdən artıq idi. Yay istirahət mövsümü yenicə başlamasına baxmayaraq, artıq mərkəzə kifayət qədər turist üz tutub. Qonaqlar arasında yerli vətəndaşlarla yanaşı, əcnəbilər də var. Gələn qonaqların coğrafiyasına gəldikdə isə ilin ilk rübündə əsasən Rusiya Respublikasından, Rusiya Federasiyasından gələn qonaqlar idisə, qış mövsümündən sonraki aylarda ilk növbədə Hindistandan gələn qonaqlar ilk yerdədilər. Buna baxmayaraq, yay mövsümü ərzində hazırki rezervasiyalara baxdıqda Səudiyyə Ərəbistan, Birləşmiş Ərəb ölkələri, Hindistan kimi ölkələrdən qonaqların rezervasiyaları müşahidə olunur. Qeyd edək ki, 2024-cü ilin yanvar ayından iyun ayının 15-nə dək olan müddət ərzində Şahdağ Turizm Mərkəzinin tabeliyində fəaliyyət göstərən otellərdə qonaq olan şəxslərin sayı 48.372 nəfər, kompleksə səfər edənlərin sayı isə 134 min nəfərə yaxın olub.